İstənilən insan istənilən dili öyrənə bilər. Əgər o insan öz ana dilini öyrənə bilibsə, artıq ona lazım olan bütün istedad var. Məktəb vaxtı mən özümü inandırmışdım ki, mən heç vaxtı dilləri öyrənə bilməyəcəm. Çünki nədənsə insanlara iki qrup ayrıldım. İstedadlı və istedadsız insanlar. Məktəb vaxtında da çox belə cümlələr eşidirdi ki, insanlar var riyaziyyata yönümlüdür və riyaziyyata yönümlü olan insanlar dilləri yönümlü olmur. Və mən inanmışdım ki, okey, mən riyaziyyatçıyamsa, mən heç vaxtı dilləri öyrənə bilməyəcəm. Və ailəmdə məsələn mənim bacım dillər mövzusunda çox uğurlu idi və dedim ki, okey, ailədə bir nəfər dil bilə bilər və okey, mənim bacım bilirsə, yəqin ki, mən öyrənə bilməyəcəm. Və maraqlısı da ondaydı ki, ingiliscə danışmaq istəyirdim mən. Mən Lənkəran şəhərində anadan olub böyümüşəm və orada məktəbə gedəndə bizim Amerikalı qonaqlarımız gəlirdi və gördüm ki, necə bacım onlarla danışır, dostlarım onlarla danışır və mən bir növ həsəd aparırdım. Onlarla danışmaq istəyirdim, münasibət qurmaq istəyirdim. Amma alınmırdı, çünki utanırdım, çəkinirdim və ingiliscə məndə alınmırdı. Və maraqlısı da bundadır ki, baxmayaraq ki, hər gün öyrənməyə çalışırdım, sözlər əzbərləyirdim, qrammatik öyrənirdim falan, amma alınmırdı, sözlər yadımdan çıxırdı, qrammatika çətin gəlirdi mənə, eyni səhvləri təkrar-təkrar eləyirdim və düşündüm ki, yox, bu mənlik deyil də, bunu başım buraxmaq lazımdır. Yəni, artıq o dərəcəyə gəlmişdi, kitablarımı yandıracaq dərəcəyə gəlmişdi. Məhz uzun sözün qısası məktəb bitir, gedirəm Türkiyəyə təhsilimi davam etmək üçün Türkiyəyə yollanıram. Amma Türkiyədə artıq özümə sual verirəm ki, aslan bunu nəsə bir çarəsini tapmaq lazımdır da. Çünki ingiliscə günü-gündən daha da önəmli bir dilə çevrilir və gələcəyə parlaq eləmək üçün ingiliscə öyrənmək lazımdır. Dərhal sual yaranır ki, yaxşı, bəs sən istedadsızsan da necə öyrənə biləcəksən ingilis dilini? Universitet vaxtı 16 yaşımda artıq başladım ingilis dilini deyil də insan beynini araşdırmağa. Mənə artıq ingilis dilində danışmaq yox, insan beyni necə işləyir, dil mənimsəmə prosesi maraqlı olur ki, mən bu sualın cavabını tapsam, ingilisini rahatlıqdan öyrənə biləcəm, düşünürdüm. Belə ki, uzun bir yola çıxıram, uzun bir səyahətə çıxıram və dilləri araşdırmağa başlayıram və qarşıma belə bir araşdırma çıxır. 80-ci illərdə deməli Stephen Krashen, Amerikalı lingvist və dil mənimsəmə üzrə mütəxəssis, öz elmi tədqiqatlarında açıq-aydın göstərir ki, istənilən insan istənilən dili öyrənə bilər. Əgər o insan öz ana dilini öyrənə bilibsə, artıq ona lazım olan bütün istedad var. Bu artıq bir dil öyrənib də. Yəni, birinci dilinə, ikinci dil ayrımçılığını eləməyək. Birinci ana dilini öyrənibsə, ikinci əcnəbi dildə rahatlıqla öyrənə bilər. Sadəcə burada doğru metodika lazımdır və doğru texnika lazımdır. Və Stephen Krashen də öz elmi tədqiqatlarında göstərir ki, insan beyni dilləri dinləyərək mənimsəyir. Bu, əslində, o qədər də gələc bir proses deyil. Biz öz uşaqlığımızı yadımıza salsaq və ya övladlarımızı müşahidə etdiyimiz zaman görə bilirik ki, uşaq anadan olur, heç bir dili bilmir, onun dil orqanı var, amma danışa bilmir. Nəyə görə? Çünki beyində dil formalaşmayıb. O başlayır ətrafındakı insanları müşahidə etməyə, dinləməyə, qulaq asmağa və qulaq öyrəşdikdən sonra artıq ağız açılır, dil açılır və danışmağa başlanılır. Azərbaycanda anadan olmuş bir körpə rus dilli ailədə böyüyərsə, o rus dilində danışacaq. Əgər o körpəni biz Fransaya aparsaq, fransızların ətrafında böyüyərsə, o fransız dilində danışacaq. Yəni, qulaq hansı dili eşidirsə, o dildə də danışmağa başlayır. Bizim beynimiz əslində belə formalaşıb. Yəni, dinləmə üzərindən dillər mənimsənilir. Biz adətən nə edirik məktəb vaxtı və ya əksər hallarda? Biz təbiətə qarşı gedirik. Dinləmə praktikasından başqa hər şey eləməyə çalışırıq. Sözlər əzbərləyirik, qrammatik öyrənirik, hətta təzə bir trend yarandı ki, sadəcə danışıq üzərindən dil mənimsəmə. Baxmayaraq ki, bu da təbiətə qarşıdır. Biz birinci dinləməliyik ki, sonradan danışıq avtomatik, təbii şəkildə özü gəlsin. Dil mənimsəmə prosesində iki dənə termin var. Input, output. Input o deməkdir ki, bizim əldə etdiyimiz məlumat, yəni biz onu oxuyaraq və dinləyərək məlumat əldə edirik dillər sayəsində və output bizim göndərdiyimiz məlumat, o da danışaraq və yazaraq. Və açıq aydın elmi tədqiqatlarda bu var ki, insanın beyni input vasitəsilə dilləri mənimsəyir. Buna görə istənilən dili öyrəniriksə, baxmayaraq ki, bu ingilis dilidir, fransız dilidir, yapon dilidir, fərq etməz, biz gərək ki, günü birinci gündən dinləyək. 0-cı səviyyədə olduğumuz zaman, başlanğıc səviyyədə, orta səviyyədə, yüksək səviyyədə biz öz səviyyəmizə uyğun audiolar seçib, podkastlar ola bilər, hekayə kitabları ola bilər, mahnılar ola bilər. Biz istənilən dili bu cürdən mənimsəyə bilərik.
Deməli, mənim bir Amerikalı tələbəm var idi, Freddy. Və o ispan dilini öyrənirdi məndən və ispan dilini öyrəndiyi zaman görürəm ki, onun fransız dili çox belə əjdaha səviyyəsindədir, çox yüksək səviyyədədir. Mən Freddy, necə olur da sən fransız dilini belə yaxşı bilirsən? Bəlkə yoldaşın fransızdır, evdə danışırsınız fransız dilini. Yox, aslan, 90-cı ildə mənim bir möhtəşəm müəllimim var idi, fransız dil müəllimi Amerikada. Onun deməli bir kaseti var idi belə, şəraitin olmadığı vaxtlar idi. Bir kaseti var idi. Həmin ki kasetdə 20-30-40 dənə audiolar, fransız dilində audiolar var idi. Mən o kaseti evə gətirirdim. Həm tələffüzümü məşq eləyirdim, həm dilimə praktikası eləyirdim, həm də fransız dilini mənimsəməyə çalışırdım. Maraqlısı da ondadır ki, deyir ki, aslan 90-cı illərdə şəraitin olmadığı vaxtlar idi. O kaset bir dənə idi. Şagirdlər isə ki, tələbələr isə ki, çox idi. Bir həftə o kaset məndə qalırdı. Digər həftələrdə digər tələbələrdə qalırdı. İndiki dövrdə 21-ci əsrdir, rəqəmsallaşma dövrüdür, hamımızın ağlı telefonları var, interneti falan var. Artıq belə əzəb əziyyətdən biz keçməməliyik də. Biz istədiyimiz vaxtda telefonlarda öyrəndiyimiz dildə mahnılara qulaq asa bilərik, filmlər izləyə bilərik, hekayə kitablarını qulaq asa bilərik. Öz səviyyəmizə uyğun, öz maraq dairəmizə uyğun materiallar tapıb günü birinci gündən doğru şəkildə öyrənməliyik. Mən bir növ dil mənimsəməni avtomobil idarə etməsinə bənzədirəm. Biz avtomobili idarə etmək üçün bu çox sadə bir şeydir. Gərək bir avtomobili oturasan birinci, sükan arxasına oturasan, sonradan artıq yola düşəsən. Biz maşına oturmuruq, çöldə qalıb deyirik ki, nəyə görə mən avtomobili idarə edə bilmirəm. Bu sadə bir misaldır da, yəni keçib birinci oturmaq lazımdır, dinləməyə başlamaq lazımdır ki, artıq biz sonra danışmağa başlayaq. Sonra böyük problemlər nədə görürəm? Dinləmə, danışmaqda. Mən məsələn məktəb vaxtı düşünürdüm ki, mən ingilis dilini öyrənib bitirdikdən sonra danışmağa başlayacağım. Həmişə həsəd aparırdım ki, haçanı mən bu ingilis dilini öyrənəcəm, haçan bu bitəcək və məndə danışıq prosesi başlayacaq. Dil mənimsəmə sahəsində daha çox təcrübə qazandıqdan sonra, daha çox araşdırma etdikdən sonra bir şeyin fərqinə vardım ki, əslində biz günü birinci gündən danışmalıyıq. Kiçik cümlələrlə, sadə sözlərlə, necə ki uşaqlar da yəni səhvlər eləyərək özlərini ifadə etməyə başlayırlar. Gərək biz də bu cür başlayaq, yəni gözləməyək. Aylarla, illərlə, mən minlərlə söz öyrənim, qrammatika öyrənim və sonra danışıq gələcək düşüncəsi doğru deyil. Mən həmişə deyirəm ki, biz birinci danışmağı öyrənməliyik və sonra doğru danışmağı öyrənməliyik. Yəni, birinci, sadə cümlələrlə də olsa, səhvlərlə də olsa, gülməli cümlələrlə də olsa danışaq, özümüzü ifadə eləyək. Artıq beynimiz o dili öyrəşdikdən sonra daha mürəkkəb cümlələrlə, daha peşəkar səviyyədə biz danışa bilərik, özümüzü ifadə eləyə bilərik və burada da ən əsas faktor səhv etməkdən qorxmamaqdır. Mən indiyə qədər 24 fərqli ölkədə işləmişəm və bu sadəcə Azərbaycanda deyil. Çox ölkələri müşahidə etdiyim zaman görürəm ki, insanlar dil mövzusunda səhv etməkdən qorxurlar. Onlar düşünürlər ki, yəni mən ağzımı açanda mükəmməl danışmalıyam. Biz heç öz ana dilimizi mükəmməl danışmamışıq da ağzımızı açdığımız zaman. Hətta indi belə səhvlər eləyirik məsələn. Və buna görə səhv etməkdən qorxmamaq lazımdır və özümüzü ifadə etməyə başlamaq lazımdır günü birinci gündən. Danışıq mövzusunda burada məsuliyyət iki nəfərə düşür. Həm müəllimlərə düşür, həm də tələbələrə düşür. Müəllimlər tələbələrə həvəsləndirməlidirlər ki, onlar danışsınlar. Onlara gülməməlidir. Onlara bir növ dəstək olmalıdır ki, günü birinci gündən səhvlərlə də olsa danışsınlar. Biz tələbələr də bir növ məsuliyyəti başa düşməliyik ki, biz danışmalıyıq, səhvlə də olsa danışmalıyıq. Bu düşüncə tərzini biraz dəyişdirsək biz, səhv etməkdən utanmaq, qorxmaq düşüncə tərzini biz dəyişdirsək, inanıram ki, çox yaxşı uğurlar əldə eləyə bilərik. Bu danışıq mövzusunda da etdiyimiz ən böyük səhvlərdən də biri bu olur ki, məsələn, istənilən bir dilə başladığımız zaman biz ərkən etaplarda lazım olmayan sözlər çox fokuslanırıq. Məsələn, rənglərdir, rəqəmlərdir, heyvanların adlarıdır. İndi başlayıb, məsələn, bir tələbə fransız dilini öyrənməyə və dərhal başlayır bütün heyvanların adlarını öyrənməyə, hansı ki, bunları istifadə etməyəcək. Buna görə mənim tövsiyəm həmişə bu olur ki, birincisi, ərkən etapda istifadə etdiyimiz sözlərə, gündəlik kiçik ifadələr ki var, kiçik cümlələr ki var, hansı ki, gündəlik istifadə eləyəcək, onlara fokuslansaq, biz artıq çox tez bir şəkildə ünsiyyətə keçə biləcəyik insanlarla və bu bizim motivasiyamızı artıracaq.
mənim təcrübəm onu göstərir ki, araşdırmam onu göstərir ki, yəni 50 dənə, 100 dənə doğru seçilmiş sözləri biz bilsək, artıq insanlarla ünsiyyətə başlaya bilərik. Bu 50-100 sözü də öyrənmək çox gəliz bir proses deyil də, yəni bu bir neçə gün, bir neçə həftəmizi alır. Onları öyrənib doğru şəkildə istifadə etməyə bacarsaq, artıq günü birinci gündən insanlarla ünsiyyətə keçə bilərik və bizim beləliklə motivasiyamız artacaq. Və dil mənimsəmə prosesində çox önəmli bir faktor var. Bu self-study faktorudur. Hansı ki, özünə öyrət, özünə təhsil ver, özünə öyrət faktorudur. Deməli, 2013-cü ildə dünyanın ilk poliglotlar konferansı baş tutmuşdu və mənim həmin vaxtda dillərə qarşı çox böyük həvəsim var idi və poliglot olmaq yolundaydım məndə və çox düşünmədən çamadanımı hazırlamışdım, biletimi alıb Budapeştə getmişdim, Macaristan Budapeşt şəhərinə və bir növ poliglotları müşahidə edərək, yəni illərdir artıq yüzlərlə poliglotları müşahidə edirəm, görürəm ki, poliglotları qeyri-poliglotlardan ayıran məhz bu faktordur, self-study. Poliglotlar dilləri o qədər sevirlər ki, onlar bu dilləri bir layihə olaraq görürlər, onlar öz məsuliyyətləri kimi görürlər bunu və heç bir müəllimin üzərini buraxmaq istəmirlər, sadəcə özləri öyrənirlər və müəllim faktoru vacibdir dil mövzusunda, vacibdir. Müəllimlər bizi motivə eləyə bilər, qrammatikanı sadə dildə izah eləyə bilər bizə, bizi danışdıra bilər məsələn, bizə lazım olan materialları hazırlayıb təqdim edə bilər bizə, hansı ki bu oxuma, dinləmə praktikasıdır, çünki insanın beyni dilləri dinləyərək və oxuyaraq mənimsəyir. Amma evə gedib oxumaq, dinləmək sırf bizdən asılıdır. Yəni, dillər kurslara və ya müəllim yanına həftədə 2-3 dəfə gedərək mənimsənilmir də. Yəni, bu dillər dərslərlə paralel etdiyimiz praktikalar sayəsində mənimsənilir. Bunu anlamaq lazımdır, qəbul etmək lazımdır. Bu məsuliyyəti tələbələr öz üzərinə götürməlidir və müəllimlər də əlbəttə ki, bu mövzuda tələbələr çox dəstək olmalıdır. Mən tez-tez sual verirlər ki, aslan 9 dildə danışmaq necədir? Bu mümkündürmü həqiqətən 9 dil öyrənmək və sənin neçə yaşın var, 28 yaşın var, necə bu 28 ilə sığdırmısan bunları? Amma əslində dil mövzusunda belə bir şey var ki, çətini birinci dildir. Birinci dili öyrəndikdən sonra, beynimiz o dili öyrəşdikdən sonra, yəni əcnəbi dili öyrəşdikdən sonra, artıq ikinci dil, üçüncü dil öyrənmək asanlaşır. Mənə sual verəndə ki, sənin üçün ən çətin dil hansı olub? Həmişə deyirəm ki, ingilis dili. Baxmayaraq ki, ingilis dili asan bir dildir, yəni çox da gəliz bir dil deyil. Yəni ingilis dilindən alman dilini müqayisə etdiyimiz zaman ingilis dili alman dilindən daha asandır və fransız dilinə müqayisə etdiyimiz zaman daha asandır. Amma mənim üçün çox çətin olub, çünki birincisi, mənim beynim əcnəbi dili öyrəşmirəm vaxtı, bu bir. İkinci də ki, ingilis dilini öyrəndiyim zaman səhv metodikalar çox istifadə etmişəm. Elə fokuslanmışam qrammatikaya, elə fokuslanmışam söz əzbərləməyə. Qrammatikanın söz əzbərləmənin faydasız olduğunu demirəm. Əlbəttə ki, bu lazımdır. Amma bu işin sadəcə 20-30%-da, yəni 20-30% buna fokuslanıb dərhal praktikaya keçmək lazımdır. Və öyrəndiyimiz hər dil bizim bir növ daha da asanlaşır. Sual verəndə ki, aslan, bəs ən asan dil hansı olub sənin üçün? Məsələn, mən deyirəm ki, italyan dili. Baxmayaraq ki, italyan dili o qədər də asan dil deyil. Mən italyan dilini sıfırdan başlayıb 20 günə danışıq səviyyəsindən gəlib çıxmışam. Mükəmməl səviyyə yox, danışıq səviyyəsindən gəlib çıxmışam. O da nəyə görə? Çünki italyan dili mənim 8-ci dilim idi. Artıq mən bir neçə dil öyrənmişdim. Beynim dil mənimsəmə prosesinə çox öyrəşmişdi. Və mən italyan dilini öyrəndiyim zaman artıq yüksək səviyyədə ingilis dilini, fransız dilini və ispan dilini bilirdim. Bu dilləri bildiyimə görə artıq italyan dili öyrənmək mənim üçün daha da sadələşmişdi və asanlaşmışdı. Buna görə dil öyrənmək istəyənlər, poliglot olmaq istəyənlər, çox dil danışmaq istəyənlər, istəyən insanlar özlərini qorxutmasınlar. Yəni birinci dil öyrəndikdən sonra ikinci daha asan gələcək, obsu daha asan gələcək və daha da asan gələcək. Son olaraq onu demək istəyərdim ki, ingilis dili ümumiyyətlə indiki dövrdə çox vacibli bir vasitədir, çox vacibli bir mövzudur. İngilis dilini mütləq şəkildə yüksək səviyyə çıxartmaq lazımdır. Şəxsi inkişafımızda, peşəkar inkişafımızda bizə çox dəstək olur ingilis dili. Amma mən deyərdim ki, faydalı, faydasız dil yoxdur. Əgər bizi izləyənlər, məsələn, onların fransız dilinə, ispan dilinə, polyak dilinə, yapon dilinə həvəsi varsa, mütləq şəkildə başlasınlar. İstənilən dil bizim həyatımızı çox müsbətə doğru dəyişir. Həyatımızı zənginləşdirir, iç dünyamızı zənginləşdirir. Yeni mədəniyyəti kəşf edirik, yeni düşüncə tərzi öyrənirik və bizi bir növ yaxşı tərəfdən dəyişir. Sıfırdan başladığımız zaman mütləq şəkildə dinləmək lazımdır.
bizə maraqlı olan, bizə uyğun olan materialları seçib birinci gündən dinləməyə keçid eləmək lazımdır və danışıqdan çəkinməmək lazımdır, danışmaq lazımdır və daha çox özünə öyrət metodikası, self-study-ə fokuslanmaq lazımdır. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.